Noyabrın 19-dandan etibarən Azərbaycan Hava Yolları Bakı-Naxçıvan-Bakı marşrutu üzrə uçuşları bərpa edir. Bu barədə qurumun mətbuat xidmətindən riyala verilən məlumatda bildirilir. Reyslər hər gün həyata keçiriləcək. Bakıdan uçuş saat 13-də, Naxçıvandan isə saat 16.00-da reallaşacaq. Onda qeyd etdim ki, hava gəmisinə yalnız COVID-19 testi üzrə mənfi nəticə barədə araşış təqdim edən sərnişinlər buraxılacaq. Pandemiya dövründə reislərin sayının məhdud olduğunu və yüksək tələbatı nəzərə alaraq qeyd edilən istiqamətdə aviya biletlərinin satışı ardıcıllıq prinsipi ilə həyata keçirilir. Növbəyə qeydiyyat iki üsulla reallaşır: əks əlaqə forması üzrə və ya WhatsApp Messenger vasitəsilə. Müraciət zamanı sərnişindən şəxsiyyət vəsiqələrinin skan edilmiş surətlərini və geri əlaqə üçün əlaqə nömrələrini göndərmələri tələb olunacaq. Eyni zamanda sərnişinlərin diqqətinə çatdırılır ki, avia şirkətinin çağırış mərkəzinə zənglərlə vasitəsilə bu istiqamətdə aviya biletləri üçün sorğular qəbul edilmir.